Değerli izleyicilerimiz, her vaxtınız xeyir olsun. Yeni bir mənzilimiz satışa çıxıb. Mənzilimiz Xırdalan şəhərində Heydər Əliyev prospektinin üzərində, əsas yolun düz üstündə yerləşir. Avpak yaşayış kompleksinə də yaxındır. 15 mərtəbəli yeni tikili binanın 11-ci mərtəbəsindədir. Çox gözəl bir yerdədir, prospektin üstündədir. Bir otaqdan iki otağa düzəlib. Hal-hazırda biz mənzilin qonaq otağındayıq. Təmir zamanı keyfiyyətli materiallardan istifadə edilib. Gördüyünüz kimi figurlu alçıpan, bahalı divar kağızları, birinci sort laminat, hər şey yüksək səviyyədədir. Qonaq otağından mətbəximizə çıxış var. Mətbəximiz də kifayət qədər genişdir. Döşəmə hissəsi tip oldu. Mənzildə təmirlə yanaşı aksesuarlar da qoyulub. Sanitar qovşaq aksesuarları, pərdəsi, lüstraları, işıqlanma sistemi və s. Dəhliz hissəmizdə istip oldu. Gördüyünüz kimi seyf qapıdan girəcək hissə buradadır. Seyf qapıdan içəri daxil olarkən burada qardrop şkafı yaratmaq üçün gözəl bir imkan var. Keçək indi yataq otağını təqdim edim. Yataq otağımızda zövqlə təmir olunub. Ümumi sahə 62 kvadrat metr təşkil edir. Bir otaqdan iki otağa düzəldiyinə görə yataq otağımız ikinci növ işıqdır. Qiymət barəsində sizə açıqlama bölümündə məlumat verəcəyik. Sanitar qovşağımız da genişdir. Aksesuarlar qoyulub. Hər bir şey yüksək səviyyədə. Əlavə sualınız olarsa qeyd olunan nömrə ilə əlaqə saxlayın.